Ermənilərin arzuları növbəti dəfə ürəklərində qaldı. Beynəlxalq Ədalət Məhkəməsi onların hansı iddialarını rədd etdi. Sonra bu barədə ətraflı məlumat verəcəyik dəyərli izləyicilərimiz. Hər vaxtınız xeyir olsun. Saat 15 buraxılışı ilə studiyada Səbinə Qafarovadım. Əvvəlcə saatın əsas xəbər başlıqlarına nəzər salaq. Laçın yolu ilə bağlı ermənilərin iddiası rədd edildi. Beynəlxalq Ədalət Məhkəməsi qərarını açıqladı. Şəhərin artıq böyük bir hissəsi eyvəzərləşdirilib. Bundan sonra orada vəziyyəti düzəltmək çox çətindir. Millət vəkili Bakı Şəhər İcra Hakimiyyətinin sabiq başçısını ittiham etdi. Qubada füsunkar təbiət zibil poligonuna çevrilib. Bələdiyyə sədri problem qarşısında çaşbaş qalıb. İndi isə daha ətraflı təqdim edirik. Xəbər verdiyimiz kimi Albaniya prezidenti Bayram Begay ölkəmizdə səfərdədir. Prezident İlham Əliyevin Albaniyalı həmkarı ilə geniş tərkibdə görüş olub. Mr. President, dear guests, welcome once again. Very glad to have opportunity to host you, Mr. President, on official visit. First of all, I'd like to express gratitude for hospitality during my visit to Albania last year, and glad that we have established very close friendly relations and political dialogue between our countries on high level has a very good dynamism. And of course, it is an important factor to strengthen relations between our countries, which are, I would name them, excellent, and which is reflected in the mutual support in international institutions, and also a lot of practical activity on the ground with respect to issues of energy and economic development. We already exchanged views with you on bilateral agenda, on regional issues, on issues related to security and cooperation, and now in the presence of delegations we'll continue our dialogue. I'm really very glad that now Albania and Azerbaijan work as close friends and brothers, and the prospects for our cooperation is really very bright, because there is a very solid foundation, which is our friendship and mutual interests, and very clear vision for the future, how to move forward our bilateral ties and how to strengthen cooperation. Of course, the important factor as a basis for cooperation was issues related to energy development, and we already touched on that and will continue during delegations meeting, because we have more plans in that respect which have been discussed with you during my visit and with other officials from Albania. So once again, Mr. President, welcome to Azerbaijan. Honorable President, dear friend, it's a great pleasure for me to meet you today here in great city, beautiful city of Baku. At the same time, I want to express you my heartfelt thanks for very warm and friendly hospitality you extended to me and to my delegation. I am convinced that the intensity of our meetings reaffirm again our commitment and common will to boost our relation between two countries, which under the spirit of the fraternal friendship and cooperation have been experiencing a dynamic development in recent years, both in political and economical. As you said, we have excellent relationship and we have to work to make excellent economical relation. I'd like to appreciate to you your personal contribution and commitment to this new page of our history of relation between two countries. This year we celebrate 30 years anniversary of our diplomatic relationship. Once again, thank you so much. Geniş tərkibli görüşdən sonra prezidentlər mətbuata bəyanatlarla çıxış ediblər. Daha sonra prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın adından Albaniyanın prezidenti Bayram Begayın və birinci xanım Armanda Begayın şərəfinə rəsmi lanç verilib.
Birleşmiş Milletler Təşkilatının Ali Ədli Orqanı olan Beynəlxalq Ədalət Məhkəməsi Ermənistanın Laçın yolunda sərhəd buraxılış məntəqəsinin qurulmasının güya qanunsuz olduğuna dair iddiasını rədd edib. Həmçinin Azərbaycan Silahlı Qüvvələrinin Laçın yolundan çıxarılması tələbini də qəbul etməyib. Bu barədə Azərbaycanın Xarici İşlər Nazirliyindən məlumat verilib. Qeyd edək ki, Ermənistan Beynəlxalq Ədalət Məhkəməsinə bununla bağlı 2023-cü il mayın 12-sində müraciət etmişdi. Zəngilan istiqamətində təxribata cəhd edərkən ələ keçirilən diversantların cinayət işi üzrə növbəti məhkəmə iclası baş tutub. Keçirilən prosesdə erməni hərbçilərinə hökm oxunub. Azərbaycanın dövlət sərhədini pozmaqda və ağır cinayətlər törətməkdə təqsirləndirilən Ermənistan vətəndaşı olan hərbi qulluqçular Ovagimyan Arutyun Yurikoviç və Kazaryan Karen Aşotoviçə hökm oxunub. Sumqayıt Ağır Cinayətlər Məhkəməsində hakim Fəhmin Hümbətovun sədirliyi ilə hakimlər kollegiyası müşavirədən qayıdaraq hökmü elan edib. Azərbaycan Respublikası Sənəd Məcəlləsinin 66.3-cü maddəsinə əsasən təyin edilmiş cəzaları qismən toplamaq yolunda Adagenyan Tarıçın Yürütmiş qəti olaraq 11 il 6 ay müddətini azaltan məhkəmək məcəlləsində məhkəmək edilsin. Azərbaycan Respublikası Sünayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən təyin edilmiş cəzalar qismən toplamaq yolunda Kazaryan Karen Aşotoviç qəti olaraq 11 il 6 ay müddətini azaltan məhkəmək məcəlləsində məhkəmək edilsin. Ermənilərin təxribatlarına göz yuman sülhməramlılar bu dəfə özləri Azərbaycana qarşı yol verilməz adım atıblar. Mandatlarına uyğun əsas vəzifələrindən savayı istənilən işlə məşğul olan kontingent üzvləri bayrağımıza hörmətsizlik ediblər. Azərbaycan ərazilərində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlı qüvvələri Laçında Həkəri çayının üzərindəki körpüdə ucaldılan Azərbaycan bayrağına qarşı hörmətsizlik ediblər. Bu barədə Oxaz saytı məlumat yayıb. Görüntülərdə Rusiyalı hərbçinin bayrağı çıxarmaq üçün onun asıldığı dirəyi aşırdığı görünür. Məsələ ilə bağlı hələlik rəsmi açıqlama yoxdur. Qeyd edək ki, çəkiliş iyunun 15-də Ermənistan tərəfindən aparılıb. Hər zaman dünya mediasının gündəminə çevrilən Joe Biden yenə də özündən söz etdirməyi bacarıb. Belə ki, Amerika Birləşmiş Ştatlarının prezidenti bu dəfə tribunanı təpikləyib. Amerika Birləşmiş Ştatlarının prezidenti Joseph Biden Cənubi Karolinaya səfəri zamanı qərbə hərəkətləri ilə gündəm olub. Belə ki, Amerika lideri çıxışı zamanı anidən tribunanı təpikləməyə başlayıb. Daha sonra isə tamaşaçılara arxasını çevirib. Bu barədə Rusiya mətbuatı məlumat verib. Əgər siz mənim nəyi təpiklədiyim barəsində düşünürsünüzsə, mən tribunanı təpikləyirəm. O xarabdır, deyə Amerika Birləşmiş Ştatları prezidenti şikayət edib. Qeyd edək ki, bu Bideni qəribə açıqlamaları ilə gündəmə gətirən ilk hadisə deyil. Belə ki, iyunun 1-də Amerika Birləşmiş Ştatları prezidenti yaşı ilə bağlı sualı cavablandırarkən zarafatla 300 yaşında olduğunu deyib. Daha sonra isə Biden ayağının altındakı qutuya ilişərək yıxılıb. O, tək başına ayağa qalxmağa çalışsa da bunu bacarmayıb. Mühafizəçilər dərhal köməyə gəlib, dövlət başçısını ayağa qaldırıblar. Titan sualtı gəmisi ilə bağlı baş verən dəhşətli faciədən sonra Ocean Gate Expeditions şirkəti ətrafında ajotaj yaranıb. Və nəhayət idarəçilər şirkətin fəaliyyətinin dayandırılması ilə bağlı qərar qəbul ediblər. Amerika Birləşmiş Ştatlarının Ocean Gate Expeditions şirkəti Titan sualtı gəmisinin Atlantik okeanında batmasından sonra fəaliyyətini dayandırıb. Bu barədə şirkətin saytında yerləşdirilən məlumatda qeyd edilib. Ocean Gate bütün tədqiqat və kommersiya fəaliyyətini dayandırır, deyə məlumatda bildirilir. Qeyd edək ki, iyunun 19-da Ocean Gate Expeditions şirkəti Titanic-in batdığı yerə turistləri çatdırmaq üçün nəzərdə tutulan Titan sualtı gəmisi ilə əlaqənin kəsildiyini açıqlayıb.
İyunun 22-sində isə Amerika Birləşmiş Ştatlarının Sahil Mühafizə Xidməti Titanikin yaxınlığında Titanın qalıqlarını aşkar edib. Daha sonra isə tapılan qalıqların itkin gəminin vanna otağının hissələri olduğu təsdiqlənib. Aparılan təhlillər nəticəsində gəmidəki 5 şəxsin də öldüyü məlum olub. Məlumat üçün bildirək ki, Titanın göyərtəsində Ocean Gate Expeditions şirkətinin rəhbəri Stockton Rush, fransız akvanaft Paul Henry Narjolet, təyyarə satışı və istismarı ilə məşğul olan Britaniyalı milyarder Hamish Harding, Pakistanlı iş adamı Şahzadə Davud və oğlu Süleyman olub. New Yorkda iki avtobusun toqquşması nəticəsində 81 nəfər xəsarət alıb. Məlumatlara görə iki mərtəbəli turist avtobusu işıqforun qırmızı işığından keçərək sərnişin avtobusuna çırpılıb. Qəzada xəsarət alanlardan 18-i xəstəxanaya yerləşdirilib, 63 nəfərə isə yerində tibbi yardım göstərilib. Davam edirik. Hacıbala Abutalıbov heç nəyə məhəl qoymadan tikintilərə icazə verirdi. Bu fikri millət vəkili Qüdrət Həsənquliyev Sosial Tədqiqatlar Mərkəzində baş tutan tədbirdə deyib. Deputat bu səbəbdən şəhərin böyük hissələrinin eybəcərləşdiyini bildirib. Uzun illər Hacıbala Abutalıbov heç nəyə məhəl qoymadan harada istəyirdi, hamımız bilirdi o icazələr necə alınır və buna icazə verilirdi və şəhərin artıq böyük bir hissəsi eybəcərləşdirilib, bundan sonra orada vəziyyəti düzəltmək çox çətin. Yaxud digər bir məsələ, bu tikintiyə nəzarətlə bağlı məsələ də xatırlayırsınız da, o Dövlət Statistika Komitəsinin qarşısında bina öz-özünə uçdu, töküldü. Bundan sonra indi Elxan xanım burada əyləşib, yəni bu sahədə nəzarət xeyli səviyyədə gücləndirildi və müvafiq bu istiqamətdə idarə etmədə islahatlar aparıldı və ciddi işlər görüldü. Amma biz axı hər dəfə gələk belə faciələr yaşanandan sonra yaxud problem artıq bilirsiniz, insanları əldən salandan sonra, yəni pısaq sümüyə dirənəndən sonra gələk yəni, bu islahatlar aparaq. Baş prokurorluqdan vəzifəli şəxslərin ötən il törətdiyi cinayətlərin sayı açıqlanıb. İdarə rəisi Elnur Musayev bu il qeydə alınan rəqəmlərdən də danışıb. 2022-ci ildə biz vəzifəli şəxslərin müxtəlif şəkildə deməli səhlənkarlıq və yaxud sui-istifadəsi nəticəsində baş prokurorluqda 84 cinayət işi başlamışdır. 84 cinayət işi başlamışdır. Yenə də deyirəm, bu təbii ki, burada əsasən bu özəl qurumların vəzifəli şəxslərin öz səlahiyyətlərinin sui-istifadəsindən gedir. Bu il bir qədər o rəqəm bu ilin yarım milliyində bir qədər rəqəm ondan azdır. Deməli, bu il biz təqribən 7 şəxs barəsində başlamışıq. Vəzifəli şəxs barəsində, o cümlədən vəzifəli şəxs barəsində. Bu az sayında mən sonra yəqin ki, mətbuat konfransının gedişatında səbəblərini də izah eləyəcəm. Burada bizim ödəmələrimiz baş veribdir. Ödəmələrimiz təbii ki, olduğuna görə də bunlar nəzərə alınıbdır. Səhiyyə Nazirliyi əhaliyə qidalanma ilə bağlı bir çoxlarının marağına səbəb olan müraciət ünvanlayıb. Bildirilib ki, dəniz kənarında istirahət edərkən daha çox qarpız və pendirlə qidalanmaq məsləhətlidir. Qurumun bu açıqlamasına vətəndaşların münasibətini öyrəndik. Onlar sözü gedən tövsiyəyə əməl edirmi? Növbəti sürətdən biləcəyik. Yay mövsümündə insanlarımızın ən çox üst tutduğu yerlərdən biri də çimərliklərdir. Təbii ki, çimərliyə gələrkən insanlar müxtəlif qidalar alır, müxtəlif yeməklər qəbul edirlər burada. Səhiyyə Nazirliyinin isə maraqlı bir açıqlaması var. Belə ki, Səhiyyə Nazirliyi dənizə gələrkən, çimərliyə gələrkən qarpız və pendir yeməyi tövsiyə edir insanlara. Bəs görürsən, bunun səbəbi nədir və insanlar buna əməl edirmi? Qarpızdır, pendirdir. Bir dəqiqə insanı sərinləşdirməyə də qarpız özü çox kömək eləyir. Pendir də bizim, məsələn, belə deyim də, doyumcul olaraq çox yaxşıdır pendir. Ümumiyyətcə, həm idmançı, məsələn, idmançı olaraq mən deyirəm ki, pendir yemək həqiqətən tövsiyə edirəm. Əsas da bu vaxtda, yay dövründə
yay fəslində mən də daha yaxşı qarpız və peynir yemək. Ya, insan indi belə ancaq qarpızdan və peynirdən vitamin almamalıdır da. Çünki ancaq onu yesən, səndə kalsiyan ancaq olacaq. Dənizdə kebab yiyin, hə, nə olsun, protein arası. Tamam ki, biz indi qaçırıq. Biz indi qaçırıq. Bizim sonra şey turnikeleri, o kuvaltısa deliri, bizə lazımdır o enerji. Qarpız özü ciddi şəkildə su və şəkərdən ibarət olan bir qida maddəsidir. Pendir isə duzlu olduğuna görə qarpızın tərkibində olan şəkərin miqdarını, kalori miqdarını istər-istəməz pendirlə tarazlaşmış olur. Ona görə bu ikisinin kombinasiyası qarpızın verə biləcəyi yan təsirlərin əslində qarşısını alır. Bəzi mütəxəssislər ümumiyyətlə qarpız və pendirin o birləşməsini uyğun görmürlər. Buradakı kalori miqdarı, şey miqdarı önəmlidir, porsiyon miqdarı önəmlidir. Yəni, əgər bir insan oturub bir qarpız və bir kilo pendir yeyəcəksə, o mütəxəssislərin dediyində haqq var. Bu iki qəti şəkildə yol verilməzdir. Qarpızın miqdarı önəmlidir burada. Maksimum 2 dilim qarpız, maksimum 1 dilim pendir. Lənkəranın Havzava kəndinin sakinləri evdə xəstə yatmağı daha üstün tuturlar, nəinki tibb müəssisəsinə getməyi. Vətəndaşları həkim məntəqəsində qorxudan və çəkindirən nədir? Sıradakı sujetdən biləcəyik. Binamız çox qəzalı vəziyyətdədir. Hamısı partdağ, çartdağdır. Adam qorxur bura girib çıxmaya. Uçurma üzrədir bu xəstəxana. Söhbət Lənkəranın Havzava kəndinin həkim məntəqəsindən gedir. Daha doğrusu, vətəndaşların sağlamlığını etibar etməyə qorxduğu tibb ocağından. Hər gün içindən bir təvili ilə qalxır, gəlirəm bura təzqini ölçməyə. Yolumuz uzaqdır, mənim yolum məsəl üçün 2 km, 3 km buradan piyada gəlirəm. Yağışdır, qarı, soyuğu var. Xəstəxana da belə uşaqlara peyvənd vurmayı gətirir, barbar gündədir, heç imkan yoxdur. Şəhərə də, Lənkərana da çatırmaqlı yollar pis gündədir. Arada 5-6 il bundan qabaq ilan sancımasında uşaq vəfat etdi. Şəhərə gelmək üçün də yol vəziyyəti çətin. Ona çatanda xəstə yarıcan olur. Qocası var, uşağı var. Yəni, bunu balaca remont eləsinlər. Burada əhalinin biraz vəziyyəti yaxşılaşsın da. 90-cı illərdə tikilən bina əvvəllər 12 otaqdan ibarət olub. Bina qəzalı olduğundan 2 otaq fəaliyyət göstərən həkim məntəqəsinin 3000-ə yaxın kənd əhalisinə tibbi xidmət göstərir. Sözü gedən tibb məntəqəsinin aidiyyət orqanları tərəfindən baxış keçirilib, aktlar tərtib olunub, yaxın zamanlarda yenidən inşası nəzərdə tutulub. Yeni bina inşa olunana qədərsə, kənd sakinləri şəhər mərkəzinə getmək üçün 15 kilometr yol qət etməyə məcburdur. Onu da qeyd edək ki, bərbat vəziyyətdə olan məntəqə kənd icra nümayəndəliyi və yerli bələdiyyə ilə eyni binada yerləşir. İstirahət üçün təbiət qoynuna üst tutursunuz ki, gözəl mənzərədən, təmiz havadan həzz alasınız. Amma təəssüf ki, əvəzində qarşınıza zibil dolu, ifunət qoxan ərazi çıxır. Uzağa getmək lazım deyil, sadaladıqlarımızı Qubada görə bilərsiniz. Tətil üçün əlbəttə yolunuzu başqa məkandan sala bilərsiniz. Bəs daimi burada yaşayan sakinlər nə etsin? Bələdiyyədən yaranan antisanitar vəziyyətlə bağlı açıqlama verilib. İzləyək. Kim nə istəyir, bura atır. Ölü heyvan oldu, qoyun oldu, nə oldu, nə pişik oldu, it oldu, atırlar. Hər bir zibil atırlar bura. Xəstəlik yarana bilər, hər kəsin xəbəri var, belədənin də xəbəri var, səvitliqin də xəbəri var, tədbir görən yoxdur. Bura Qubanın digah kəndidir. Üfunət və tullantıların baş alıb getdiyi bu yoldan hər gün minlərlə sakin, yerli və əcnəbi turist istifadə edir. Şəhərdən gələn qonaqlar olur, turistlər olur, istəyirlər ki, maşından düşüb bir təbiəti çəksinlər, görürlər buranı, utanıb minib maşına qaçırlar. Kənd yaranandan bu zibil maşını bu kəndə belə bir şey ayrılmayıb, olunmayıb. Bələnçik bir gözəl bir məkanda yaşayırıq, ancaq bu gündəlik həmin zibillərin yandırılması ilə havanın körlənməsi, bu da ki, ümumi təbiətə ziyandır. Hər tərəfi zibildir bu formada. Bir uşaq da birinə od vursa, əkinlər də hamısı yandı bir gedər. Zibil qabı yoxdur, ya maşın yoxdur, ona ehtiyacımız var. Olsa çox yaxşı olar, ekologiya təmiz olar, kənti təmiz olar. Bundan qabaq var idi qoyun, nəsə qoyunu pakramat dedilər, durdurlar, indi qalıblar burada. Pəncərlər yerdə açmaq olmur, azıqan dəlinlənir. Ölü qoyun atırlar, toyuq atırlar. Atmağa da yerləri yoxdur axınların. Bütün kənddə gəzirəm mən, hər kənddə bir dənə zibilxana var.
kubikten hürülüp zibilhane var ya, yazılıp üstünde zibilhane. Bu cemaat para batır oraya ama bizde bu yoktu. Defalarla buralar temizlenip zibil poligonuna aparılıp bizim öz arazimizde sırf zibili getirip dökmeyi tayin etmek için yerimiz yoktu. Belediyenin o imkanı yoktu ki bugünkü günde həmin zibil qutularını getirip koysun, maşını ayırsın, buna imkanı yoktu. Sakinlerin razılığı olarsa biz müqavilə bağlayarıq rayon teşkilatlarına ki zibil maşınları ayırsınlar. Yani haftada mı, üç günden mi bir maşın ayrılarsa, yani bu işi teşkil etmək olar. 2000'dən çox sakini olan Digah kəndində əhali göstəriləcək xidmətə görə pul ödəməyə razı olduğunu bildirir. Bircə qalır aidiyyəti qurumların problemin həlli ilə bağlı müvafiq addımı atmasını gözləmək. Ölkədə eləcə də dünyada baş verənləri operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.